Azərbaycanın yaxın gələcəkdəki tərəqqisinin sürət və keyfiyyətindən xəbər verir. Bütün bunlar üçün onları məktəbin qədrini bilən Azərbaycan xalqına, öz fədakar valideynlərinə, ziyalılara, rəhbər işçilərə və türkiyəli pedaqoqlara minnətdardırlar. Bəli, çağ öyrətim bir millətin iki dövləti olan Azərbaycanla Türkiyə arasında salınmış ən möhkəm körpüdür. Bu körpüdən baxça uşaqları, ibtidai sinif şagirdləri, sabah dünyanın müxtəlif ölkələrində təhsil almağa hazırlaşan liseyi şagirdləri, qəlbi ilə, ruhi ilə Azərbaycana bağlı olan universitet tələbələri və universitet auditoriyalarında estafeti qəbul etməyə hazırlaşan hazırlıq kurslarının dinləyiciləri keçir. Onlar bu körpünün möhkəmliyinə əmindilər. Bu körpü geridə qalan 10 ilin sınağından mətanətlə çıxmışdır. Çünki bu körpünün memarları iki Əlirza oğludur. Mustafa Kemal Əlirzaoğlu Atatürk, Heydər Əlirzaoğlu Əliyev. Bir millətik iki dövlət, eyni arzu, eyni niyyət. Bir millətik iki dövlət, eyni arzu, eyni niyyət. Hər ikisi cümhuriyyət, Azərbaycan, Türkiyə. Hər ikisi cümhuriyyət, Azərbaycan, Azərbaycan, Türkiyə. Şirkətimiz adından sizləri salamlamaq və mezunlarımızı təbrik üçün kürsüyə Çağ Üretim İşletmeleri Şirketi'nin prezidenti Enver Özeren Beyefendi'yi buraya davet ediyorum. Hürmetli konaklar, hanımlar ve cenaplar, hürmetli valideynler, aziz şakitlerimiz. Müsaadenizle önce davetimizi kabul buyurup değerli vaktinizi bizlere ayırdığınıza göre temsil ettiğim şirketim adından, şahsım adından hepinize tek tek teşekkürlerimi arz ediyorum. Bir daha Azerbaycan Halk Cumhuriyeti'nin kuruluşunun 84. yıl dönümü münasebetiyle ve şirketimizin kuruluşunun 10. yıl dönümü münasebetiyle tebrik ediyor. Azerbaycan'ın terakkisi namına faaliyetinizde başta muhterem prezidentimiz Haydar Aliyev cenapları olmakla muvaffakiyetler, uzun ömür, can sağlığı arzuluyorum. Aynı zamanda şirketimiz adından ve şahsım adından bugün bu mezun olan şakirtlerimizi, onların tahsiliyle ilgilenen Azerbaycanlı ve Türkiyeli muallimleri, terbiyecileri, bu mezuniyet günü 17 il yüreğinde besleyen valideynleri, bu unutulmaz hadise mezuniyet günü münasebetiyle tebrik ederim.
Hörmətli qonaqlar, Azərbaycan Respublika Sarayında çıxış edərək yürək sözləri söyləmək asan iş deyildir. Çünki bu hadisənin arxasında Azərbaycan Respublikasının dünya şöhrətli prezidenti Haydar Aliyev cənablarının, Azərbaycanın dəyərli idarəçilərinin, Sayın Bakanın Mısır Mərdanov və bakanlıq mənsublarının, bütün Azərbaycan xalqının, türkiyəli qardaşlarımızın, müəllimlərimizin və şakirtlərimizin əməyi vardır. Onların hamısının diqqət və qayğısını, zahmət və fədakarlığını bir iki cümlə ilə ifadə etməyin nə qədər zor iş olduğunu sizlər də takdir edərsiniz. Bugünkü məzuniyyət şakirtlərimizin dünya olimpiyadalarında kazandıkları başarılar, Azərbaycanın və dünyanın çeşitli ülkələrinin üniversitələrinə qəbul olunmalarındakı müvaffaqiyyətlər üçün biz sizlərə borçluyuz, mühtərəm prezidentimizə borçluyuz. Azərbaycan-Türkiyə qardaşlığının tarixdən gələn köklərinə borçluyuz. İnanıyoruz ki, daha nicə 10 yıllar geçəcək, yüzlərlə, binlərlə bu tür məzuniyyət proqramları düzənlənəcək, daha kaliteli şakirtlər məzun ediləcək və Azərbaycan hər gün daha büyük sürətlə inkişaf edəcək, dünya dövlətləri sırasında öz layiqli yerini tutacaqdır. Bunları deməyə əsas var. Bu əsas Azərbaycan prezidentinin Azərbaycan xalqının təhsilə verdiyi əhəmiyyətdir. İnsanların qalbində yatan vatan sevgisidir, xalq muhabbətidir. Bu keyfiyyətlərə sahib olan xalqın ileri gitməməsi mümkün deyildir. Geridə bıraktığımız 10 yıl hər birimizin hafızasında silinməz izlər bırakmıştır. Onların arasında en muhkəmi Azərbaycan xalqının təhsilə, öz evlatlarının geleceğinə verdiği önem ve fedakarlıktır. Eğer bugün bu salonda eğleşen mezunlarımız gururla bakır, sevinir, ferah ve iftihar hissi gerekirse bunda Azerbaycan halkının, Türkiye halkının ve her iki halkı birbirine bağlayan kardeşlik, dostluk, birlik ve beraberlik azminin rolü vardır. Aziz mezunlarımız, yüzümüzü sizlere tutarak son tavsiyemi dile getirmek istiyorum. Sizler yakın zamanda Ali mekteplere